Cari ilin döyüş hazırlığı planına uyğun olaraq quru qoşunlarının ən saylı hərbi hissəsində atıcı silahlardan və qumbara atanlardan praktiki atış çalışmaları yerinə yetirilib. Müdafiə Nazirliyindən bildirilib ki, çalışmalara cəlb olunan heyətə təhlükəsizlik qaydaları və atışın şərtləri çatdırılıb. Atışdan əvvəl atış hazırlığı üzrə normativlər yerinə yetirilib. Hərbi qulluqçular əvvəlcədən hazırlanmış mövqeydən hədəfə yerindən atəş açmaq üzrə tapşırıqları uğurla icra edib. Təlim prosesi vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla həyata keçirilib.